Bu videomuzda qanunvericiliklə 60-65 yaşa keçən şəxslər üçün hansı təminotların nəzərdə tutulduğunu, həmçinin hansı məhrumiyyətlərin mövcud olduğunu qeyd edəcək. Azərbaycan Respublikası vətəndaşları üçün hər yaş dövrünə uyğun olaraq təminatlar nəzərdə tutulmuşdur. Bu təminatlar qismində son yaş dövrü kimi 65 yaşa uyğun olaraq pensiya sistemı formalaşmışdır. Bu videomuzda bəzi hallarda gender fərqinə uyğun olaraq 60 və ya 65 yaşınaadək qadınlara dair məsələləri də 65 yaşına çatmış kişilərlə bağlı hissədə qeyd ediləcək. Göstərilən yaş dövrü üçün mövcud başca tələblər və təminatlar aşağıdakı kimi təqdim edilirik. Əmək qanunvericiliyinə görə dövlət büdcəsindən maliyyələşən təşkilatlarda və dövlət qulluğundan çalışmanın yaş həddi 65 yaşdır. Bu yaştan sonra hər il üçün 1 illik və maksimum 5 dəfə olmaqla müqavilə bağlanıla bilər. 2021-ci ilin iyulun 1-dən kişilərin, 2027-ci il iyulun 1-dən isə qadınların 65 yaşına Çatdıqda yaşa görə əmək pensiyası hüququnun yaranması müəyyən edilmişdir. Bununla yanaşı, vəfat etmiş şəxsin 15 yaşından vəfat etmiş yaşına qədər keçən hər il üçün 4 ay stajı olubsa, mərhumun ata-anası ərarvada yuxarıda göstərilən tarixlərə uyğun 65 yaşına çatdıqda ailə başçısını tirməyə görə pensiya alma hüququna möhtədir. Göstərilən pensiya yaş adına çatmış şəxslər sosial müavinət qanunvericiliyinə görə əmək qabiliyyəti olmayan şəxslər hesab edilir. Bu şəxslər pensiyaya hüququna malik olmadıqda müavinət almaq hüququ qazana bilər. İnzibati xəta törətdirlərçən şəxs paləsində inzibati tənbeh tədbirləri tətbiq edilməlidir. Bu tənbeh tədbirləri sırasında şəxsin azadlığını məhdudlaşdıran inzibati həbs tədbiri də mövcuddur ki, həmin tənbeh növü 3 gündən 3 ayadək məhend edilə bilər. 65 yaşına çatmış kişilərə və 60 yaşına çatmış qadınlara isə bu tənbeh növü tətbiq edilmir. Cinayət qanunvericiliyinə görə 65 yaşına çatmış kişilərə törədilmiş cinayətdən irəli gələrək hökm çıxarlananadək bu yaşı tamam olduqda belə ömürlük azadlıqdan məhrumetmə cəzası təyin edilmişdir. Sürücülər üçün tələblərə görə 60 yaşına çatmış şəxslərin sürücülük vəsiqəsinin müddəti bitdikdə yeni vəsiqə 70 yaşına dək, 70 yaşında isə 2 illik müddətə verilir. Şəxsiyyət vəsiqəsi isə 55 yaşədək 10 illik, 55 yaşdan sonra müddətsiz verilir. Son yaşaddı. Konstitusiya Məhkəməsi hakimləri üçün 70, Ali Məhkəmə hakimləri üçün 68, digər məhkəmə hakimləri üçün isə 66 yaş müəyyən edilmişdir. Daxili İşlər orqanlarında xidmət keçmə barədə qanunvericiliyə əsasən 13 general polkovniki olaraq bu son yaşaddı 65 yaş sayılır. Ədli orqanlarında bu ə, bu yaş 60 yaş sayılır, lakin beşlədək uzadılır. Əliliklə bağlı mülki qanunvericiliyə görə ailə başçısının ölümü nəticəsində zərər çəkmiş 60 yaşına çatmış qadınlar və 65 yaşına çatmış ailə üzvü olan kişilərə ömürlük dolanacaq xərclərdəndir. Dövlət ipoteka sığortaları əsasən ipoteka və kredit zəmanət fondu tərəfindən verilən ipoteka krediti 25, güzəştli isə 30 il müddətinə təşkil etdiyi üçün bu müddət üzə başca tələb kreditin son müddətində krediti götürən şəxsin pensiya yaşına çatması ilə eynilik təşkil edir. Bu müvafiq olaraq kredit götürən şəxslərin həyat sığortası müqaviləsi də 65 yaşdan yuxarı şəxslərlə bağlanmır.